Türkiye Respublikasının Prezidenti Recep Tayyip Erdoğan'a en qədim at cinsinden olan Zəfər adlı Qarabağ atı ve Xarı Bülbül kompozisiyası hediye edilib. Bu, iyunun 15-də Şuşada Heydər Əliyev Fondunun təşkilatçılığı ile Musiqi İrsi ve Qarabağ Atları Cıdır Düzündə adlı musiqili kompozisiyasının təqdimatı zamanı baş tutub. Qeyd edək ki, Xarı Bülbül kompozisiyasında Qarabağın rəmzi sayılan iki Xarı Bülbül gülü birləşərək Azərbaycan ilə Türkiyə arasındakı əbədi dostluq və qardaşlıq münasibətlərini təcəssüm etdirir. Şuşada təşkil olunan tədbirin qonaqlarına həmçinin Heydər Əliyev Fondunun Qarabağ Mədəni İrsi adlı nəşirlər toplusu hədiyyə olunub. Topluya ədəbiyyat, musiqi, memarlıq sahələrini, xalq sənətkarlığını və xalçaçılıq sənədini əks etdirən ayrı-ayrı nəşirlər daxildir.